Ege. Aha. Yəni belə problemlər baş verəndə deyərsiz. Yəni səs ola bilər gəlməsin. Siz çat bölməsində qeyd edərsiniz. Aha, deməli birinci dərsimiz Excel-dən başlayıram. Microsoft Excel-dən. Alignment harada yerləşir? Home tabında düzləndirmə. Yəni bunun da avantajları çoxdur. Çünki siz cədvəl quracaqsınız gələcəkdə. O cədvəldə Excel-də müəyyən düzləndirmələrdən istifadə olunur. Cədvəlin görünüşü baxımından olsun. Sonra onu sizə deyim. Onun tərtibatı olsun. Alignment-dan çox şey asılıdır. Xananın tərtibi, sütunun tərtibi, yəni alignment-dan istifadə edə bilərik. Gəlin bir yeni tab açın. Bir də çalışaq ekranı yazmaya. Rekorda da düşür bu. Disable etdim mən bunu. Bir dəqiqə bunları da sileyim. Əla. Aha. Alignment-dan danışırdıq. Düzləndirmə deməkdir. Məsələn, xanaya keçən dərs, daha doğrusu iki dərs içərisində mən demiş ola bilərəm. Xanaya daxil olunmuş mətn tipindədirsə, yəni hərflərdən istifadə etmişik, müəyyən bir mətn yazmışıqsa, o sola düzlənəcək. Məsələn, yazıram burada Microsoft Excel. Enter basıram. Bak, bu sütunu genişləndirirəm. Görürsünüz, mətn sola düzlənir. Yazdığım rəqəm isə, məsələn, bir tam rəqəm yazıram, tam ədəd. Enter basıram, sağa düzlənir. Bak, bunlar düzlənmədir. Bu Excel-in bir qaydasıdır ki, yəni mətnləri sola düzləndirir, rəqəmləri, ədədləri sağa düzləndirir. Aha. Alignment isə, yəni bunun Excel-in formatından əlavə, Excel-in bu default formatından əlavə biz bunu özümüz də bir dizayn verə bilərik. Məsələn, Microsoft Excel ortadan yazılsın və yaxud da soldan yazılsın, sağdan yazılsın, onun tərtibatını alignment-dan edirik. Baxırsınız burada, bunlar yuxarı hərəkət, yəni yuxarıya doğru düzləndirmədir. Aşağıda isə, aşağıda gördüklərimiz isə normal qaydada, biz bunu Excel-də, Word-də görmüş ola bilərik. Mən bunları biraz böyüdəcəm, bu xananı və sətri. Diqqət edirik, məsələn, Microsoft Excel sözünə. Bunu mən ikincisini seçirəm, aktiv olan buydu. Necədir, aşağıya düzlənib. Baxın, mərkəzdən düzləndirir, yəni sol tərəfdən mərkəzdən. Bunların da hər birinin adı var. Top, yuxarıdan, bu middle align, yəni ortadan, bu isə aşağıdan, bottom align. Bunlar isə bildiyimiz normal qaydada align left, soldan, center, mərkəzdən düzləndirir. Yəni biz belə də təyin eləyə bilərik, yazı tam mərkəzdən yazılsın. Sağdan düzləndirilsin, sol isə boşluq qalsın. Bunlar düzləndirmələrimiz oldu. Bu görünüş cəhətdən, ikon cəhətdən belə verilib bizdə düzləndirmələr. Əlavə siz alignment-a daxil olsanız burada dialog pəncərəsinə seçimlərinin daha çox olduğunu görərsiniz. Baxın, alignment bölməsində bu paneldə nələr yerləşir? Hal-hazırda aktiv olan horizontal ümumi gedir. Horizontal şaquli yox, üfüqi formadadır. Horizontal. Yəni bunun quruluşu hal-hazırda necədir? Right indent, yəni sağdan düzləndirilib, sol isə boşluq qalıb. Və siz bunu buradan da tənzimləyə bilərsiniz. Mərkəzdən. Görürsünüz, left indent soldan. Yəni buradakı ikonların burada seçimlər variantında verilib. Dialog pəncərəsində. Hətta digər formalarda var. Fill, justify, center across selection. Mən burada seçimdən asılıdır. Məsələn, bu sahəni seçirəm. A-dan C sütununa kimi sahəni seçdim. Gəlirəm alignment sahəsinə. Burada center across selection seçirəm. Bu deməkdir ki, bunu OK etdikdən sonra diqqət edirik. Baxın, Microsoft Excel tam mərkəzdən yazılır. Baxın, digər sahələr
Yəni AB sütunundakı xətlər, sərhəd xətləri yazılmadı. Center across selection. Yəni bu tam mərkəzdən yazdırır bunları. Hətta sizə belə bir şey deyim ki, Microsoft Excel sözü A1 sütununda yazılıb. Yəni sizə elə gəlməsin ki, A'dan C'yə kimi ümumi Microsoft Excel-i əhatə eləyir. Sadəcə A1 xanasında yazılıb Microsoft Excel. Siz F xanasına keçsəniz, F sütununa keçsəniz, baxın bu hissə boş qalır. C sütununa keçsəniz, bu hissə boş qalır. Amma diqqət etsəniz, A1 xanasında Microsoft Excel yazılıb. Sadəcə müəyyən seçilmiş xanaların mərkəzində yazır Microsoft Excel sözünü. Bu da cədvəllərin tərtibatında daha çox istifadə olunan bir seçimdir, alignment-dır, yəni düzləndirmə formasıdır. Daha sonra alignment-ın başqa formaları da var burada. Burada wrap text var, shrink to fit var, bir də merge cells var. Bunları mən məsləhət görərdim, daha çox istifadə edəsiniz bu sahədən, alignment-ın bu sahəsindən. Niyə görə? Wrap text mətn yerləşmirsə xanaya wrap text-dən istifadə edirik. Məsələn, mən gəlib Ctrl Z eləyəcəm, bunları geri qaytarım. Və yaxud da elə birinci və ikinci bunu silirəm. Aha, bu qədər yetərlidir. Məsələn, A1 xanasına dili də dəyişə yazaq Azərbaycan Respublikası. Azərbaycan Respublikası. Enter'i basıram. Diqqət etsəniz, Azərbaycan Respublikası A1 xanasındadır. Amma B1-in özü boşdur. Biz B1-ə nəyisə daxil etsək, nəyisə bir məlumatı. Ağlıma gələn sözlər hələ ki bunlardır. Microsoft Excel. Hə, bunu daxil edirəm. Diqqət edirsiniz, Azərbaycan Respublikası sözü elə bir ki, arxa fonda qaldı. Yəni, B sütununda yazdığımız məlumat onu tam görüntüləmədi. Onu necə eləyə bilər? Bir üsul, seçirsiniz bu xananı, A1 xanasını, tam xanaya yerləşməsini istəyirsiniz məlumatın, wrap text-ini aktivləşdirirsiniz, görürsünüz, respublika sözü yeni sətirdən yazılır. Xana daxilində yeni sətirdən yazılır. Bunun ikinci bir forması var, qısa yolunu deyəcəm. Bu, ümumi qaydaydı. Wrap text-i aktivləşdirdik. İndi gəlirik bura, yenə yazıram mən burada, Azərbaycan Respublikası. Bunu yazıb boşluğu qoyandan sonra Alt, Enter düyməsinə basırıq, yeni sətrə keçirilir. Yəni, xana daxilində yeni sətrə keçirilir. Respublikası sözünü də qeyd edirəm. Baxın, bundan heç bir fərqi olmadı. Burada da wrap text aktiv oldu, hətta burada da aktiv oldu. Çünki mən qısa yoldan istifadə etdim. Qısa yolumuz da olur Alt plus Enter. Bu da bizim qısa yolumuz oldu. Hətta belə bir şey deyə bilərəm ki, bu qısa yoldan istifadə etmək, nəinki buradan gedib aktivləşdirmək. Qısa yoldan istifadə daha rahatdır. Yeni sətirdən yazılması. Amma siz belə etsəydiniz, məsələn, Azərbaycan yazıb, Enter-i bastıqda sadəcə yeni xanaya keçmiş olur. Xana daxilində yeni sətirə keçmiş olmur. Yəni, belə fərqləndirə bilərsiniz. Bu da bizim qısa yolumuz oldu. Alt plus Enter. Alignment-da başqa Merge and Center var. Yəni, xanaların birləşdirilməsi. Bayaq biz Microsoft Excel sözünü yazanda sizə ilə gəldi ki, yəni A-dan C sütununa kimi biz onları birləşdirib Microsoft Excel sözünü ümumi bu sahəyə yazdıq. Yəni, sizə elə gələ bilər. Və yaxud da bir tərtib edilib bir cədvəl, sizə elə gələ bilər ki, A-dan C-yə kimi ümumi sütunlar seçilib, birləşdirilib, bir dənə xana olub, Microsoft Excel sözü yazılıb. Yox, o Center Across Selection-dan onu qarışdırmayın, yəni seçilmiş xanaların mərkəzdən yazılması. Amma ümumi xanalar birləşdirmək də mövcuddur, yəni Merge and Center vasitəsindən həyata keçilir. Gəlirəm, məsələn, Y-dən Z sütununa kimi seçirəm ümumi xanaları. Seçdikdən sonra gəlib bunun da seçimləri var əslində. Merge and Center var, Merge Across var, Merge Cells, bir də Unmerge Cells.
Birincisi merge and center, yəni ümumi xanalar birləşdirir və sözün mərkəzdən yazmağa başlayır. Center söz varsa, yəni söz mərkəzdən yazılmağa başlayacaq. Mərkəzdən yazılır. Bunun digər bir növü də var. Məsələn, yenə seçirəm bu sahəni. Burada ikincini seçsəm, hətta gəlin biraz daha çox xana seçim. Yəni bu şəkildə. Xanaları seçirəm. Buradan ikinci merge across varsa, burada ancaq sütunları birləşdirir. Sətirləri yox. Baxın, sütunlar birləşdirildi. Sətirlər isə birləşdirilmədi. Sadəcə bu formada qaldı. Amma birinci formanı biz bu qədər sahəni seçib merge and center seçsək, nə qədər seçilmiş xana var idisə, ümumi birləşdirilirdi. Amma burada isə sadəcə sütunlar birləşdirir, sətirlər yox. Bunlar da unmerge cells var. Bir də merge cells var. Gəlin bununla bunun fərqindəyim. Məsələn, yenə bu sahəni seçirəm. Ümumi bu qədər sahə seçdim, xana seçdim. Merge cells etdikdə burada yenə bunun kimi olur, amma fərqləri nədir? Burada mərkəzdən yazılır, burada isə soldan düzləndirilir, yəni sıfırdan, default formatdan başlanılır yazmağa. Amma bu isə mərkəzdən başlayır yazmağa. Fərq bundan ibarətdir, yəni düzləndirmə qaydasından. Siz bunu necə geri qaytara bilərsiniz? Burada dördüncü seçim var, unmerge cells. Unmerge cells vasitəsilə də geri qaytarmaq mümkündür, yəni hər birini. Hər birini unmerge cells eləyib geriyə qaytara bilərik. Həmçinin bunları da. Geriyə qaytardıqda, hətta belə deyim, bunun üzərinə bir dəfə klik edirsiniz, geriyə qayıdır. Və yaxud da bunun üzərinə bir dəfə klik edirsiniz, geri qayıdır. Yəni, bu işarə artıq sönmüş olur, aktiv olmur. Bu şəkildə, bu alignment-a daxil olan bəzi əsas funksiyalardır. Wrap text, bir də merge and center. Hətta burada decrease indent, increase indent də var. Bu da vacib məsələdir. Niyə? Bunlar klaviaturada, klaviaturanı aktivləşdirim, baxın. Bəlkə çoxunuz da məlum ola bilər həmin funksiya, həmin klaviş daha doğrusu. Tab klavişi. Tab klavişi, yəni iki qat boşluq deməkdir. Bir var, yəni bir boşluqdan istifadə edək, bir də iki qat boşluqdan istifadə edək. Məsələn, Azərbaycan Respublikası sözü burada. İki dəfə kliklədim, kursor yanıb sönür. Tab düyməsinə bastıqda düzdür, yeni xanaya keç də deyəcək. Amma burada həmin qaydada deyil. Məsələn, bunu seçirəm. Burada increase indent, decrease indent var. Yəni, indenti azaltır. Increase indent, indenti artırır burada. Məsələn, bunu seçirəm. Baxın, sağa doğru düzlənəcək. Burada wrap text aktiv olduğu üçün, yəni belə formada görünür. Sonra bunu decrease edib geriyə qaytarır. Gəlin elə belə bir məlumat seçim, məsələn Azərbaycan sözü. Increase edəcəm. Baxın, sağa doğru düzlənir. Bu isə sağ hissə boşluq qaldı. Tab boşluqları istifadə olunur. İki qat boşluqdan istifadə olunur. Geriyə qaytarır bunun vasitəsilə. Çox olub bu. Yəni, praktikada da istifadə etmişik bu düymələrdən. Demək olar ki, increase, decrease, indent. Bir də məlumat görünmür. Siz, məsələn, bir xanaya keçid edirsiniz, məlumat görünmür. Daha doğrusu, məlumat formula barda görünür, sadəcə xanada görünmür. Yəni, bunun səbəbi budur. Bunun səbəbi bu increase, indent, decrease, indent olmazdı. Alignment-la bu qədər. Əlavə, bunda deyə bilərəm ki, orientasiyadır, yəni cədvəlin sütun başlıqlarını daha çox dizayn etmək üçün istifadə olunur orientasiya. Baxın, mən məsələn bunu seçirəm. Vertikal, yəni bu formatda yazılır. Başqa formalarda seçmək mümkündür. Yəni başqa formatlarda yazmaq olur. Daha çox sütun başlıqlarında dizayn məqsədi üçün istifadə olunur. Yazı qaydaları belə bu şəkildədir. Alignment-dan bu qədər. Alt enteri silmirəm. Ctrl minus. Keçirik digər bir mövzumuz olan editing lent qrupu. Yəni keçən də mövzumuza aid olan bir lent qrupudur. Editing lent qrupunda nələr yerləşir?
Aslında keçen mövzumuzdan əlavə burada başka buttonlar da var, düymeler de var. Avtosunma düyməsi. Burada home tab başlığı altındadır. Editing lent qrupu. Avtosunma. Avtosunmanda baxın, hər bir funksiyanın üzerine gəldikdə belə kvadrat içərisində həm izohedro funksiyanın, həmçinin də mötərizə içərisində onun qısa yolunu bildirir. Məsələn, avtosunmanın qısa yolu alt plus bərabər. Yəni bu iki düyməni birlikdə basdıqda avtosunma aktivləşir. Sadəcə nə etməlisiniz? Rəqəmlər yazmalısınız. Rəqəmlər varsa, bu rəqəmlərin ümumi cəmini tapmaq istəyiriksə, alt bərabərdən istifadə edirik. Avtomatik elə bir ki, cəmləyir. Həmin yuxarıdakı ədədləri də tanıyır və cəmləyir. Bu avtosunmadır. Avtosunmanın da təkcə içərisində demeyim sunma var, yəni cəmləmə funksiyası. Average də var, count number da var, maksimum və minimum funksiyaları da var. Average ədədi ortanın tapılmasıdır. Count number ədədlərin sayını tapmaq üçün istifadə olunur. Maksimum, minimum ən böyük və ən kiçik ədədlərin tapılması. Yəni maksimum dəyər və minimum dəyərin tapılmasıdır. Burada more function var. Bunlar isə daha çox funksiyaları aktivləşdirmək üçün istifadə olunur. Hətta deyə bilərəm, home-da var avtosunma. Siz formulas tabına da baxsanız, nəzər yetirsəniz, avtosunma burada da var. Burada da istifadə olunur. Avtomatik cəmləmə deyirik avtosunmaya. Başqa fill burada ümumi ədədlərin demeyeyim, tam yazılmış mətnin xana daxilində tərtibatı necə yazılsın, ədədi silsilə formasında yazılsın, həndəsiz silsilə formasında yazılsın istifadə olunur bu fill buttonundan. Burada buna aid hətta deyərdim ki, YouTube'da videomuz var, ona baxa bilərsiniz. Series var. Yəni video qeyd var. Ona istəyirəm ətraflı baxasınız. Çünki ətraflı izah etmirəm avtosunmanı və fil hissəsini. Orxan müəllimin bu arada YouTube kanalında var həmin video. Daha sonra editing length qrupunda clear var. Clear yəni clear all desək ümumi məsələn Ctrl A ümumi tərtibatı nəyisə qeyd etmişiksə, mətn nəyisə qeyd etmişiksə onu clear edib silmək mümkündür. Bunların da növləri var. Formata görə təmizləmə həyata keçir. Formatı da keçən dərs danışmışdıq. Format buradadır. Number format. Yəni hər bir xananın formatı olduğu kimi hər bir xanaya daxil olunmuş mətnin formatı olduğu kimi onu da təmizləmək mümkündür. Content mövzuları, comment şərhləri, clear hyperlink, yəni bir link daxil etmişiksə xanaya, onu clear edə bilərik, təmizləyə bilərik. Sualınız var mı bura kimi? Sualınız varsa verə bilərsiniz. Xeyr, yoxdur. Aha. Daha sonra burada sort and filter var. Filteri də buradan aktivləşdirirlər. Filter süzgəcdir. Yəni nə isə bir ümumi cədvəlimiz varsa, hətta gəlin elə burada sizə nümunə şəklində göstərim. Bu cədvəlimizdir. Cədvəlimizin başlıqları, şəxsiyyət vəsiqəsi, ad, soyad bunlar cədvəlimizin başlıqlarıdır. Ctrl A deyib cədvəli seçirəm. Sort and filterdən əvvəlcə filter aktivləşdirəcəm. Bununla qısa yolu, yəni bu şəkildə Ctrl Shift plus L filteri aktivləşdirirəm. Baxırsınız, hər bir başlıqda, yəni belə filterdən istifadə olunur. Filter nədir? Böyük bir cədvəldir. Böyük bir cədvəldə hər hansı bir datanı axtarışa vermək, yəni uzun prosesdir. Gedib onlara bir-bir sətir bə sətir baxsa, vaxtımız da gedər. Həm də dinamik olmaz. Yəni istifadəsi vaxt cəhətdən, vaxt ikisi də həqiqətən. Filterində məqsəd odur ki, yəni sıralamanı da buradan həyata keçirə bilərik. Baxın, sort and filter bir arada verilib. Amma siz filteri aktivləşdirirsiniz və filterin içərisindədir. Bu süzgəcin içərisindədir. A-dan Z-ə doğru sıralama var. Z-dən A-ya tərsinə doğru sıralama var. Rəqəmlərdə hətta smallest, largest var ki,
böyükdən kiçiyə doğru, kiçikdən böyüyə doğru. Excel bunları fərqləndirir ki, bunlar mətn tiplidir, bunlar isə ədəd tiplidir. Ona uyğun da yəni sıralamanı bizə verir. Məsələn, mən şəxsiyyət vəsiqəsinin nömrəsi. Burada sıralamadan istifadə etsəm A'dan Z'də doğru. Burada rəqəmlərdə fərqlilik olacaq. A-Z onsuz da bilinir ki, bütün sözlər eynidir. Rəqəmlərə uyğun sıralamanı həyata keçirir. Məsələn, lap gəlirik bura ad soyada. Ad soyadda A'dan Z'də doğru sıralama həyata keçirsək, yəni A'ları birinci, Z'ləri də A'dan Z'də doğru sıralamanı həyata keçirir. Başqa qeydiyyat tarixi. Bu arada tarixlərə uyğun da. Baxın, yəni əvvəlki tarix, yeni tarix, ona uyğun da sıralamalar mövcuddur burada. Cəm bir nümunə deyim filterdən. Filterdə məsələn select all var, yəni bütün datalar aktivdir. Amma mənə lazım olan select all deaktiv edirəm. Lazım olan dataları baxmaq istəyirəm. Yəni belə seçib OK dedikdə digər elə bir ki sətirləri gizlədir və mənə lazım olanları bu şəkildə analiz edə bilərəm, baxa bilərəm. Bu da filterə aid bir nümunə idi. Filteri daha çox cədvəli əlavə edəndə, cədvəl formatına gətirəndə istifadə edirlər. Onda daha yaxşı olunur, görüntüsü daha yaxşı olunur. Yəni, çünki format verilir həmin cədvələ. Müəyyən bir format verilir, cədvəl formatı verilir. Bu şəkildə editingdə başqa find and select var. Mən bu cədvəl, daha doğrusu bu sənədi atacağım. İndi dərsimiz bitəndə bura chat bölməsinə hər kəs yükləsin kompüterinə. Telefonunuza da yükləyə bilərsiniz. Yükləyərsiniz və baxarsınız. Find and replace-dən keçən dərs danışmışdıq. Find nə üçün istifadə olunurdu? Replace nə üçün istifadə olunurdu? Hətta istəyirəm suallar verim buna aid. Məsələn, find-a aid options-dan izah etmişdim burada. Match case. Match case nə üçün istifadə olunurdu? Ümumi bir yaza bilərsiniz. Keçən dərsə qulaq asanlar varsa. Keçən dərsə baxanlar olub. Ümumiyyətlə, diqqətlə qulaq asmışsa, match case nə üçün istifadə olunurdu? Chat bölməsini də yaza bilərsiniz. Neçə yerdə öz sözü tapsın. Öz sözünü deməyim, tam. Yox. Baxın, match case ümumi... Yox, bugün ilk dərs deyil, biz iki dərsi keçmişik. Ola bilər, link sizə get satıb. Bizdə bircə dəqiqə özür istəyirəm. Aha, baxın, vərəqin sayın, yox, vərəqin sayı deyil. İndi mən deyirəm, match case hərf həssasiyyətinə diqqət edir. Məsələn, mən find word hissəsinə nə isə axtarışa verdikdə, ola bilsin, yəni A hərfin kiçik yazmışam. Burada məsələn, anar sözünü axtarışa verməliyim. A hərfin kiçik yazmışam, amma match case aktivdir. Onda yəni, heç bir nəticə çıxmayacaq. Yəni, böyük kiçik hərfi fərqləndirir Excel match case vasitəsilə. Amma böyük hərflə yazsam, o tapılacaq. Kiçik hərflə yazsam, match case aktiv olsa, anar sözünü tapmayacaq burada. Match case ona görə idi. Match entire cell contents, yəni bu da sırf, məsələn, bir sözü necə var elə axtarışa verir. Məsələn, nə ola bilər bu? Bir sözdə təkrarlanma varsa, mənə lazımdır sadəcə o kiçik formatda söz. O sözün kiçik formatında. Nə misal deyə bilərik buna? Məsələn, anatomiya sözündən. Anatomiya deməyim. Nə deyə bilərik buna? Misal. Hə, anatomiya olsun. Məsələn, ana sözünü yazsam orada... Aha.
Ola bilsin Zoom bir dəfə də açsın. Onda yenidən qoşularsınız. Yəni 40 dəqiqədən bir Zoom məhdudiyyət olduğu üçün atır. Səsim indi mənim gəlirmi sizə? Mənə bir dənə onu deyin. Gəl, gəl mənə. Allah. Aha, biz nədən danışdıq? Find and replace-dən. Yəni content mövzunun burada find aktivləşdirim. Find, hə, match entire cell contents. Yəni nə daxil etmisinizsə onu axtarışa verəcək. Yəni sözün nə olmasından asılı. Bəli, gəlin. Aha. Bəs replace nə üçün istifadə olunurdu? Bunu da bir sual verim. Artıq keçək. Replace dəyişmək deməkdir də məncə. Tap və dəyiş. Bəli, bəli. Aha. Yəni söz əgər düzgün yazılmayıbsa dəyişə bilərik. Evet. Həmin sözü axtarışa verib, bəli, dəyişə bilərik. Aha, nə sözünüz var idi? Aha. Geriyə qaytarır. Kədəlikə yazmək. Kəbirin Aha. Üçüncü səsləri bağlayıq zəhmət olmasa. Aha. Səsləri bağlayaq və üçüncü mövzumuz olacaq sales land qrupu, yəni xanaların ümumi land qrupu, xanalar Zoom müəyyən üzərində əməliyyatlar apara bilərik ki, əlavə etmək, silmək və format vermək üçün istifadə olunur. Məsələn, burada insert sales var. Insert sales nə deməkdir? Xanaların əlavə edilməsi. Bunu lap ilk dərslərdə demişdim, səhv etmirəmsə. Qısa yolu Ctrl Shift Plus-dur. Qısa yolu, yəni bu şəkildədir. Yazıram bura. Ctrl Plus Shift. Yəni plus, normal qaydada da plusdan istifadə olunur. Bu üç düymə vasitəsilə yeni sətir sütun əlavə edə bilər. Sütun ümumi seçilir. Əgər hər hansı bir xanadasınızsa, Ctrl Shift plusdan istifadə edirsinizsə, belə bir pəncərə açılır. Çünki sizdən istəyəcək ki, həmin əlavə etdiyiniz sətir yuxarıdan olsun. Məsələn, don aşağıdan əlavə eləyəcək həmin xanaları. Right sağdan, entire of sadəcə xana əlavə eləyəcək, entire column isə sadəcə sütun əlavəsi üçün istifadə olunur. İndi mən bunu əlavə etsəm, baxın, bir dənə sadəcə yuxarıya xana əlavə etdi və digər mətnlər aşağıya doğru belə sürüşdü. Yəni bu şəkildə. Buraya bir dənə xana əlavə edilmiş oldu. Bunları tətbiq etmək mümkündür. Yəni insert-ün özünü aktivləşdirsəm, yenə həmin pəncərə açılacaq. Və yaxud da yenə seçib dördüncü sətir seçib, insert-ün insert ses desəm, yuxarıya doğru birin əlavə edir. Yəni bunda qısa yolu, yəni bu şəkildə Ctrl plus Shift. Delete-də də həmin qaydadadır. Yəni burada necə var? Burada da o şəkildədir. Hətta buradan insert sheet desək, yeni işçi vərəqə əlavə edir bu şəkildə. Biz normalda buradan əlavə edirik bu plus işarəsindən, amma belə də əlavə etmək mümkündür insertdən. Delete-də, yəni müəyyən xanaların silinməsi üçün istifadə olunur. Qısa yolda control minusdur. Ctrl plus minus. Bu iki klaviş vasitəsilə biz ümumi silə bilərik sütun və sətri. Məsələn, seçirəm B sütunun. Ctrl minus dedikdə B sütunu silinir. Yazılmış ad soyad hissəsi silinmiş oldu. Ctrl Z edirəm. Bunlar bizim qısa yollardır. Formatlarda isə sətrin hündürlüyün təyin etmək olur. Daha sonra sütunun uzunluğun təyin etmək olur. Lap birinci dərsdə mən demişdim ki, məsələn, bu ümumi cədvəldə seçdim sütun başlıqlarını, sütun başlıqlarını seçdim. Xanaya məlumat tam yerləşmirsə, iki sütun arasında iki dəfə klik etdikdə avtomatik bütün
sütunları tətbiq edir və sütunlar genişlənir. Yəni, iki dəfə klik etdiniz, ümumi seçdiniz sütun başlıqların, hər hansı bir iki sütun arasında iki dəfə klik etdikdə digərlərinə də tətbiq olunur, bütün məlumat açıq-aşkar oxunmuş olur. Bunlar sətirlərə də yəni, xas bir funksiyadır, sətirlərdə də bundan istifadə edə bilirik. Bu belə. Yəni, XEV haqqında məlumatlar bu qədərdir. İstədim daha keçdiklərimizə əsasən müəyyən mövzulardan danışaq. Ümumi sualınız var mı XEV barəsində? Yoxdursa, gəlin SQL-ə keçək. Sual verə bilərsiniz əslində chat bölməsində. Faylı mən yüklədim chat bölməsinə, amma müəyyən səbəblərdən gəlmədi. Rəngli sətir burada sales style-dan yazılır, üslublardan. Yəni, rəngli sətir siz buna deyirsiniz də, gəlirsiniz bura, formatını dəyişə bilərsiniz. Onlar conditional formatting-i keçəndə əslində bunları keçmək istəyirəm. Rəngli sətirlər. Excel-də faiz hesablamaları necə eləyirdi? Faiz hesablamalarını mən əvvəlki dərsdə qeyd etməmişəm. Hələ ki, faiz hesablamalarına gəlməmişəm. Yəni, bunu qeyd etmişsinizsə, gələn dərsə sala bilərəm faiz hesablamalarını. Yəni, başqa nə təklifiniz varsa, gələn dərsdə bir faiz hesablamalarına danışa bilərik. Bir də ümumi şərti formatlaşdırmadan danışmaq istəyirəm. Ona görə yəni, belə hissə keçirik. Çünki hər bir mövzunu çatdırmaq biraz alınmayacaq. Gəlin, belə deyək. Artıq Excel-dən bitirdiyimizə görə gəlin SQL-ə keçək. Sualınız yoxdursa əgər. SQL-i keçək və mən bunları izah edim. Açıram SQL serveri. İkinci dərsdə primary şeydən danışmışdıq. Diaqramlar və cədvəllər arasında əlaqəni keçəcəyik. Bəli. O insert tabındadır siz dediyiniz Çinarə xanım. Insert tabında diaqramlarla əlaqə. Bizə hətta tövsiyə olunan diaqramlar da Excel tövsiyə edir, belə deyim. Siz sağ olun. Aha, keçən dərs biz primary şeydən danışmışdıq, əsas açar. Əsas açarın funksiyalarını kim saya bilər? Primary şey nə üçün istifadə olunurdu? Kim deyə bilər? Primary key, mən demişdim, məsələn, gündəlik həyatla əlaqələndirək, universitetdə oxuyursunuz, universitetdə hər kəsin bir ID nömrəsi olur, ID kodu. Niyə görə onlar yazdır? Çünki ola bilsin ki, bir universitetdə 10 min tələbə olsun, o 10 min tələbə içərisində ad soyadı eyni olan, hətta doğum tarixinə kimi eyni olan tələbə ola bilər. Onları bir-birindən fərqləndirmək. Aha, bəli, sətirlərin unikallığı. Aha, təkrarlam. Əla, cavablar gəldi ki, aha, yəni o deməkdir ki, o universitetdə həmin insanları bir-birindən fərqləndirən onun ID kodudur. Bəli, bəli, çox gözəl cavablar gəldi burada. Təkrarlanmayan sətirlərin unikallığı bir də verilənlərin bir qiymətli təyin edir. Düzdür, çox düzdür. Yəni, təkrarlanmanın qarşısını alır primary key. Biz keçən dərsimizdə bir database yaratmışdıq. Database-in adı ITBrains idi və burada cədvəllər yaratmışdıq. Mən birini yaratmışam, kursiz, yəni kurslar. Bizim də praktikamız belə idi. Bu üç dənə cədvəlin ibarət olacaq.
həmin bu database-imiz. Bu üç dənə cədvəldə biri kurs olacaq, biri müəllimlər olacaq, biri isə o kurs və müəllimlər arasında əlaqəni təyin etmək. Primary məhdudiyyəti cədvəldəki hər bir qeydləri unikal şəkildə müəyyənləşdirir. Null dəyərləri ola bilməz. Bəli, çox gözəl burada yazmışsınız. Null dəyərləri ola bilməz. İndi mən bunu da nəzər yetirəcəm. Cədvəldə yalnız bir əsas açar ola bilər və cədvəldə əsas açar tək və bir çox sütundan sahədən ibarət ola bilər. Ümumiyyətlə, baxıram ki, çox diqqətlisiniz. Anlayışı olanlar da var. Yəni, bu çox yaxşı bir haldır. Əla. İndi mən primary key haqqında da tərtibini də deyəcəm sizə. Primary key əsas açardır. Burada kursis, yəni kursları yaratmışam. Bizim də ümumi praktikamız kurslar, müəllimlər, bir də o kurslarla müəllimlər arasında əlaqəni qurmaq idi. İkinci bir cədvəli yaratmalıyıq burada tables. Sağ düymən basıram, yeni cədvəl yaradıram. Yeni cədvəl yaradanda avtomatik məni dizayn bölməsini aktivləşdirir. Yəni bir də ümumi əsas qaydalardan biridir ki, SQL-də ümumiyyətlə verilənlər bazasında cədvəlin dizaynı vacib məsələdir. Cədvəlin dizaynı birincidən düzgün qurulsa, daha sonra onda problemlər yaranmayacaq. Yəni buna da diqqət etmək lazımdır. Dizayn hissəsinə diqqət edilir. Burada column name sütun başlıqlarına, sütun başlıqlarına ad veririk. SQL kodlarla da keçib, bəli keçəcəm SQL kodlarla, hələ ki biz dizayn hissəsindəyik. Mən əlaqəni sizə izah edim. Gələn dərslərdə artıq mən keçəcəm kod hissəsinə. Kod üzürü sayın. Aha. Burada column name sütun başlıqlarına, yəni sütun adları veriləcək. Data type SQL-də data type-lar var ki, data tiplər qeyd edilir. Allowance, yəni xananın boş qalıb, boş qalmaması üçün istifadə olunan bir bölmədir. Bayaq burada chat bölməsində mən primary key sual verəndə yaxşı bir izah vermişdiniz ki, allowance-dan, yəni null dəyər verə bilməriyiz ki, ID kod yaradanda primary key-dən istifadə edilən zaman. Bəli, mən bura ID yazacağım. ID, hər bir cədvəlin ID-si olmalıdır. Və onun integer int data tipi veririk. Tam tip qəbul eləyir. ID kod. Abdə buradadır. Int. Və allow null-su hələ ki heç nə etmirəm. Yəni aktivləşdirib, deaktivləşdirmirəm. ID-ni yazdıq. Bu bizim kurs idi. Kursdan sonra müəllimlər yaradırıqsa burada name yazacağım. Müəllimin adı. Ada envarçardan istifadə edəcəm. Envarçar, məsələn, uzağı 15 olsun. Ad, alınılsa hələ ki qalsın. Name, bir də surname. Müəllimin soyadı. Burada isə envarçar 15 yazsaq kifayətdir. Envarçar 15. Qeyd etdim bunu. Və gəlirəm birinci sahəyə, ID sahəsinə. ID sahəsində sağ düymən basırıq, set primary key edirik. Yəni, primary key-dən artıq istifadə etmiş olduq. Primary key-dən istifadə edən zaman allow null burada görürsünüz deaktivləşir. Yəni, avtomatik siz bir sütuna, sütun başlığına primary key-dən istifadə edirsinizsə, o allow null bu işarə buradan götürülməlidir. Bu, o məqsədlə istifadə olunur ki, ID kod heç zaman xana boş qalmaz. ID kod daxil edən zaman xana boş qalmır. Burada mən mövzularda auto-increment-dən də danışacağım. Elə gəlin sizə burada izah edeyim. Auto-increment cədvəl üzərində, məsələn, biz buna primary key vermişik ID-yə. Sağ düyməni basırsınız, burada proportis, buradan aktivləşdiririk. Proportis-də identity column, yəni bizdə ID sütunu, gəl burada ID-ni seçirəm. ID sütunu bir vahid artma baş verəcək. Yəni, auto-increment həyata keçiriləcək. Buna ID-ni dedik, identity kolumunda.
Ben name ve surname'i de daxil etdim. Burada alonusu yəni qaldırıram, çünki ad və soyad mütləq qeyd olunmalıdır. Əgər açıqlama hissəsi əlavə edirsə, description hissəsi əlavə edirsə, onda alonus aktiv ola bilər. Yəni həmin açıqlama hissəsindən heç bir şey qeyd etməyə də bilərsiniz. Boş qala bilər xana. Bu oldu bizim cədvəlimiz. Bu cədvəli mən adlandırıram instructor. Yəni müəllimlər, təlimçilər cədvəli. Və gəlib burada tables-ı refresh etsəniz, gəlib həmin cədvəl düşəcək bura instruktor cədvəli. Kurs cədvəli də o şəkildə. Çalışın kurs cədvəlində özünüz aidi, yəni primary key-dən istifadə edin, hətta auto increment-dən istifadə edin. Burada unique key ilə foreign key qeyd etmişəm. Gəlin bunlar haqqında ümumi bir izah verim. Foreign key xarici açar deməkdir. Primary key əsas açar demişdik. Foreign key isə xarici açar deməkdir. Yəni siz daxil etdiyiniz datalar təkrarlanmasın deyə. Məsələn, burada kurs cədvəli var, bir də təlimçilər cədvəli var. Bu kurs və təlimçilər cədvəlləri arasındakı əlaqəni quran zaman orada təkrarçılığın qarşısını almaq lazımdır. Məsələn, keçən dərs izah etmişdik. Bu cədvəl üzərində izah eləyəcəm. İndi səsim gəlir. İndi gəldi. Bayaq elə demək istedim ki, səsiniz gəlmirdi. Bayaq problem oldu, ona görə özür sayın. Mən foreign key-dən və unique key-dən danışırdım. SQL praktikada diqqət eləsək, kurslarda bu şəkildə verilib, yəni kursların adı, məsələn, Excel kursu, SQL kursu, təlimçilərin də adı bu şəkildə verilib və ID-lərinə diqqət edirik. Kurs ID-də 1-2, yəni bir nömrəli kurs, bir də 2 nömrəli kurs. Instructor ID-də bir nömrəli təlimçi, 2 nömrəli təlimçi. Biz bunun əlaqəni yaradanda o, məsələn, 1-2, bir nömrəli kursun 2 nömrəli təlimçisi və yaxud da bir nömrəli kursun, elə bil ki, bir kursun bir neçə təlimçisi ola bilər. Belə nəzərdə tutaq. Birin çoxa əlaqə keçən dəfə demişdik. Aha, bir nömrəli kursun iki nömrəli təlimçisi, bir nömrəli kursun iki bir nömrəli müəllimi. Biz daha sonra bu cədvəldə, əlaqə cədvəlində bir-bir yenə qeyd eləyə bilmərik. Yəni, bunu bu şəkildə qeyd eləyə bilmərik. Çünki düzgün sayılmır. Xanada yəni təkrarlanma baş verir. O təkrarlanmanı unique key vasitəsindən həyata keçirirlər ki, yəni unique key orada təkrarlanma baş verməsin. Sətir boyunca eyni datalar daxil edilməsin. Bir-bir, bir-bir. Bu unikallığı qorumur. Ona görə unique key-dən istifadə olunur. Amma ümumi xarici açar nə üçün istifadə olunur? Xarici açar artıq burada əlaqə yaratmaq üçün istifadə olunur. Məsələn, artıq bu kurs ID ilə instructor ID-nin əlaqəsini biz xarici açar vasitəsindən qururuq. Primary key dedik ki, yəni əsas açardır. Hər bir cədvəlin ümumi primary key olmalıdır. Burada deyəsən, xarici açarla unikal açarı Vadim bəy. Siz yazmışsınız bunu. Aha, bu əlaqəni bu şəkildə qurmaq üçün istifadə olunur. Yəni, unikallığı qorumaq üçün biz
bu açarlardan istifadə etməliyik. Mən istəyərdim ki, kurs və bu təlimçilər cədvəlimiz qalsın və gələn dərsdə mən bu primary key və primary key yox, foreign key və unique key haqqında məlumat verim. Hətta deyərdim ki, bunu diaqram vasitəsindən də yaratmaq olur. Diaqram harada yerləşir? Diaqram baxın, bizdə IT Brains adı belə gedirdi. Database diaqramı aktivləşdirirəm. Sağ düyməni basıb New Database diaqram dedikdə iki dənə cədvəl bizdə aktivləşdirir. Kurs bir də instruktor. Amma biz bunun əlaqə cədvəlində qurmalıyıq. Əlaqə cədvəlində mən gələn dərs üçün quracam, yəni hazır şəkildə qalacaq. SQL Server köçürənlərdən də istəyərdim ki, cədvəllərdə kurs və təlimçilər, müəllimlər cədvəlini yaratsınlar. Həmçinin üçüncü bir cədvəlimiz, üçüncü bir cədvəlində adı bu şəkildə olsun. Müəyyən dizaynı yaratdıqdan sonra, məsələn, yazırıq burada ID, hər bir cədvəlin ID-si olmalıdır. Buna integer veririk. Adını yazacağım. Yəni, əlaqəni quraq. Burada da bunu primary key edək və ID-ni seçirik. Burada kurs ID yazacağım. Artıq əlaqəni burada qururuq. Kurs ID. Bunu da integer seçirik. Allowance-u qaldırıram. Digərisi instructor ID. Bu da instructor ID oldu və buna da integer veririk. Allowance-u qaldırırıq. Bunu bağladıqda adını yazırıq. Kurs instructor. Və OK dedikdə artıq cədvəlimiz yaranmış olur. Tables-ın üzərində refresh edirik. Bu şəkildə. Bu üç cədvəl arasında, yəni bu iki cədvəl bizim əsas cədvəllərimiz olacaq. Bu əlaqəni də bu cədvəldə yaratmalıyıq. Dərsimiz bu qədər. Sualınız varsa verə bilərsiniz. Hətta deyərdim, özünüz də bir foreign key və auto-increment unique key haqqında da məlumatlar araşdırarsınız və gələn dərs bunun haqqında sual cavab edək. Sual verə bilərəm sizə. Buyur, buyur, ver. Mən unique key ilə primary key fərqini başa düşmədim. Deyə bilərsiniz sizə. Aha. Aha. Deyirəm. Primary key, primary key əsas açar gedir. Unique key, əslində qarışdırma deyərdim. Bizə dəqiqə. Bunları base diagram. Suallarınıza cavab verəcəm. Bizə dəqiqə. Aha. Burada primary key verməkdə məqsədimiz odur ki, dedik hər bir cədvəlin ID kodu olmalıdır. Yəni hər bir cədvəl digər bir cədvəldən fərqləndirir, onun ID kodudur. Aha, bildim, Təminə xanım, bilirəm, siz də verərsiniz sualınızı. Primary key əsas açardır və dedik ki, ID olmalıdır və o ID verilən zaman təkrarlanmanın qarşısını almalıyıq. Çünki biz bir sütuna iki dənə bir-bir yaza bilməliyik, iki dənə beş yaza bilməliyik. O unikallığı qorumaq üçün primary key-dən istifadə olunur. Unique key isə nə zaman istifadə olunur? Baxın, cədvəldə bayaq dedim ki, bir var sütun üzrə təkrarlanma olsun, bir də var ki, bax sətir üzrə siz daxil etmişsiniz dataları, məsələn, burada bir yazmışsınız, burada bir yazmışsınız, bu düzgün deyil. Yəni, bu cədvəl düzgün sayılmır. Çünki burada da eyni təkrarlanır da, məlumat təkrarlanır. Bir nömrəli kursun, bir nömrəli müəllimi. Məlumat təkrarlanır. Ona görə sətirlərin unikallığın qorunması üçün unikal açardan istifadə olunur.
Çok sağ olun, başa düştüm. Başa düştünüz. Başa düştünüz. Yəni bu sütun primary şey sütun üzrə, amma unikal açarısı sətir üzrə, yəni daxil edilmiş dataların təkrarlanmasının qarşısını alır. SQL özü icazə verməyədi. Siz bir-bir daxil etmişsiniz. Yenidən bir-bir daxil etsəniz bu əlaqədə constructor aid, instructor aid. Bir-bir daxil etsəniz SQL ona icazə vermir ki, yəni eyni datalar bunlar. Onda unique özümüz vermirik də, SQL özü qəbul edir. Primary key özümüz veririk. Primary key de özümüz veririk. Unikal açar da biz özümüz təyin edəcəyik. Yəni hansı sütunlar arasında olmalıdır o unikal açar. Unique key de biz özümüz verməliyik. Çox sağ olun. Siz de sağ olun. Sonra kimin sualı var idi? Təminə xanımın sualı var. Salam Nurani xanım. Salam. Mənim bugün xəbərim oldu yalnız dərslərin başlaması ilə bağlı. Ona görə ilkin suallardan verməli olacağım. Birinci SQL-i necə yükləmək lazımdır? Bu videolarda vermişdisə, onun baxaram kifayət edir. Birinci videomuzda, birinci videonu uşaqlar bura göndərdi linkini. Birinci deyəsən, dərsdə aha, gördüm, onu gördüm. Ha, orada var. Yəni SQL-i yükləmə qaydası var. Aha, yaxşı. Çok sağ olun. Bir də ki, bir də ki, dərslər, neçə dərs olacaq bundan sonra? Bundan sonra bu üçüncü dərsimizdir. Bir də üç dərs olmalıdır. Yəni bu ödənişsiz dərslərimizin sayı 6-dır. Üç dərsimiz olacaq. Bir də təxminən bu, yəni hansı, nə dərəcədə, yəni ilkin mərhələ bilgiləri yoxsa necə? Bəli, ilkin biliklərdir, təməl biliklər, Excel və SQL haqqında. Təməl biliklərimizdir. Necə səs kəsildiniz? Ha, təməl biliklər. Bəli, təməl biliklər. Siz sağ olun. Başqa sual olan var? Burada görürəm, Vadim bəy SQL haqqında ümumi məlumat qeyd edib. Çox sağ olun. Növbəti dərs nə zaman olacaq? Yəqin ki, 5-ci gün. 5-ci gün təyin eləyəcəm. Qoşularsınız. Aha. Qrup məndə tərəfdarı yamaqsın. Bircə dəqiqə özür istəyirəm.